Salam, xoş gördük. Sabah çox möhtəşəm bir zəfər paradına hazırlıqdır. Azərbaycanın müstəqillik qazandıqdan sonra ilk zəfəri. Və mən istəyərdim ki, bu zəfəri biz bir çox insanlara borçluyuq. Təbii ki, biz Ali Baş Komandana borçluyuq, Azərbaycan ordusuna borçluyuq və eyni zamanda Azərbaycan əskərlərinə, Azərbaycan qadınına, Azərbaycan anasına borçluyuq. Mən istəyərdim ki, elə bütün bu gergin günlərimiz, yəni müharibə şəraitində, vətən müharibəsi etdiyimiz bir zamanda Azərbaycan qadını özünü necə apardı, necə dünyaya tanıtdı? Bax, bu haqda danışaq. Eyni zamanda sabahki zəfər paradının təəssüratlarını bölüşək. Studiyada qonağım Azəri Türk Qadınlar Birliyinin sədri Tənzilə xanım Rüstəm xanıdır. Tənzilə xanım, xoş gəlmişsiniz studiyamıza. Sağ olun, təşəkkür edirəm. Və sabahki paradımızla bağlı, istərdim zəfər paradımızla bağlı təəssüratlarınızı bölüşək. Bir Azəri Türk Qadınları Birliyinin sədri kimi, bir Türk dünyasının şairi Sabir Rüstəmxanlının həyat yoldaşı kimi, ümumiyyətlə Azərbaycan-Türkiyə dostluğunda böyük töhfələr vermiş bir insan kimi istərdim ki, bu paradla bağlı təəssüratlarınızı bölüşək. Əlbəttə, hamımız bu zəfər paradını çox həyəcanla gözləyirik. Yəqin ki, möhtəşəm olacaq. Çünki möhtəşəmliyi artıq dünəndən başlayan o məşqlərdən görünür. Azərbaycan xalqını mən istəyirəm bu zəfər paradı münasibəti ilə xalqımızı təbrik eləyəm. Çünki hər birimiz üçün o qədər önəmli bir gündür ki, bilirsiniz, illərlə 30 il gözlədiyimiz bir qələbənin, bir zəfərin sonucunu görmək, o zəfər bizə nələri gətdi və nələrə mail oldu, biz nələri itirdik və nələri qazandıq, o hər halda kədərimizlə bərabər biz çox böyük bir sevinç hissindəyik. Əlbəttə, qələbəmiz o qədər böyükdür ki, bu müharibə, bütün müharibələr özü ilə ağır acı gətirir, şəhidlərimiz var, amma buna rəğmən xalqımız o ağrı acıya rəğmən, o kədərə rəğmən çox böyük sevinç içindədir. Bizə bu günü yaşadan insanlar var, başda Ali Baş Komandanımız olmaqla. İlk öncə ona təşəkkür, şəhidlərimizin ruhu qarşısında baş əyirik, Azərbaycan əskərinin qarşısında baş əyirik, var olsunlar, bu günü bizə yaşatdılar. Əlbəttə o şəhidləri, o qaziləri, o Qarabağda savaşan, bu sevinci yaşadan bizə evladlarımızın analarının qarşısında baş əyirik. Çünki o anaların duruşu məni çox, inanın, o qədər qürurlandırdı, o qədər onurlandırdı. Mən 30 il bir çox ölkələrdə, konferanslarda həmişə boynu buruq, yarım ürəkli danışırdım millətimin tarixindən, Qarabağ problemindən, Qarabağda birinci Qarabağ savaşının müharibəsindən. Amma bizim indi ayaqlar altına düşmüşdü bu millətin qüruru, onuru. Bizim indi başımız dikəlib, belimiz dikəlib. Biz qürurlu bir millətin anası olaraq, Qarabağ sevincini bizə yaşadan evladlarımızın anası olaraq, qalib bir millətin anası olaraq başımız dikdi. Bu millətin anası bir daha göstərdi ki, bax, Türk anası. Dəxili yoxdur, Azərbaycan bütövdür. Burada müxtəlif millətlərin nümayəndələri çiyin-çiyinə savaşdı. Və o analarda evladlarına halal olsun o analarımıza. O evladları ki, onlar aslanlar kimi orada savaşdılar və bu zəfəri bizə yaşatdılar. Qadınımızın bütün şəhid anası, o necə duruşu var idi şəhid anamızın, o necə dik durmuşdu, oğlunun tabutunu başının üzrə çiyninə alan anaların evladlarıyıq biz və o analarla necə qürur duymamaq olar. Baxın, şəhidimiz var. Amma bu şəhidlərə rəğmən bizim analarımız o acıların qarşısında dimdik durdu. Niyə bilirsiniz? Çünki onlar evlatlarla qürur duydular ki,
30 il bu millətin qüruruna, onuruna vurulmuş bir ləkəni təmizlədi bizim evlatlarımız. Yeri gəlmişkən, onun üçün də hamımız çox qürurluyuq. Yeri gəlmişkən, Tənzinə xanım, ana və vətən arasında hər zaman təbii bir rəqabət olub. Yəni, ana vətəndir, vətən anadır. Təbii ki, ana oğlunun şəhid olmasını istəməz. Ana oğlunun yaralı olduğunu istəməz. Amma eyni zamanda mövzu vətən olunca ana da vətən mövzusunda oğluyla fəxr etmək istəyər. Dünyada bilirsiniz, mən sizə bir şey deyim, biz adətən bunu Türkiyədə görürdük çox zaman. Çox böyüdü Türk anası, Türk qadını, çox vətənsevərdi, torpağın dib. Yəni bilirsiniz, milli şuurun bilincindədir bizim millətin anası. Ona görə də baxın, hər zaman şəhid evladının qarşısında vətən sağ olsun deyə biləcək bəlkə də dünyanın bütün millətlərin içində tək ana bizim qadınımızdır, bizim anamızdır. Bax, bugün Azərbaycanda da qalibiyyətlə nəticələnən bir müharibənin ağır nəticələrinə, itkilərinə rəğmən millətimizin qadını, şəhid anası evladını torpağa verəndə deyirdi vətən sağ olsun. Yəni, milli bilincdə, milli şuurda, millət, vətən, devlət bilincində olanda analarımız belə bir mövqe ortaya qoyur. Ona görə onların haqqı ödənilməz. Və bilirsiniz, bu indi Türkiyədəki Türk analarının illərlə verəndə şəhidlərini necə ki torpağının qarşısında baş əyirdi, evladını ora verəndə bayrağa büküb, bayrağa o dövlətin simgəsi olan bayrağa bükülüb torpağa verilirdi. Bugün Azərbaycan anası da eyni duruşu sərgilədi və inanın ki, bu qələbənin ən böyük, necə deyimi, o təminatlarından biri də bizim analarımızın duruşuydu. Sadəcə evlat itirən analar deyil, bütün analarımız savaşdı. Hərə öz cəbhəsində savaşdı. Bax, kimin imkanı nəyə çatırdı savaşdı. Biri əskərimizin, evdə oturan analarımız əskərlərimizə yemək pişirib göndərirdi. İsti geyim göndərirdi. Bəziləri onlara ruh vermək üçün televiziya ekranlarında bu savaşın bizə qələbə gətirəcəyinə inandırmışdı xalqımızı. Yəni, əslində bu savaş həm əskərimizin, həm devlətimizin, həm millətimizin, ali baş komandanımızın, ona inanmağımızın, ona güvənməyimizin və onun ətrafında bir yumruq kimi biz birləşdik. Cənab Ali Baş Komandanımız və bu ölkənin onurlu, qürurlu prezidenti Cənab İlham Əliyevin o dəmir yumruğu ki, xalq, millət, əskər, ordu birləşib o yumruğu oluşturmuşdu. O yumruq Qarabağın azadlığında düşmənin başına indi və paramparça etdi onları və bir daha göstərdi ki, bu xalq sizin illərlə yalanlar uydurub, qorxaqlıq rəmzi kimi dünyaya tanıtdığınız bir millətdir. Bu millət torpağı üçün savaşa da bilir, bu millət torpağı üçün ölə də bilir, bu millətin anası oğlunu torpağa verəndə vətən sağ olsun deyə də bilir. Yəni, bu hissləri yaşayıram. Hələ səs yazıları, Tənzilə xanım, anaların səs yazıları, oğlanlarına ürək dirək verməkləri, demələri ki, canavar kimi ol, irəli get. Məhz bu anaların tərbiyə etdiyi oğullardır ki, onlar bizə bu sevinci yaşatdı. Bəli, həkimlərimiz danışanda deyirdilər ki, əməliyyat edirik və ya hansısa yaralı əskərimizə yardım edirik. Ayılan kimi deyirlər ki, biz getməliyik ora, biz yenə də vuruşmağa davam etməliyik, biz bir qarış torpağımızı orada qoymamalıyıq. Məhz bu analara görədir bu məsələlər. Bəli, bu analar bəs necə? Bəs onu deyirəm, evladı kim yetişdirər? Ana yetişdirir. Əgər analarımız evladı o ön cəbhədə savaşanda, o səsi ilə, o danışığı ilə onlara ruh, baxın, təkcə analarımız deyil, atalarımız da belədir. Eyni zamanda həyat yoldaşları da var. Belədir. Mənim oğlum işi ilə bağlı Qarabağa gedəndə müharibənin ikinci, üçüncü günü idi. Orada olanda artıq Ağdamın Kuzanlısı kəndindən mənə zəng vurdu ki, narahat olma, buradayım, xəbərin olsun deyə dedim. Mən bircə kəlmə söz dedim. Dedim ki, getmə demirəm, oğlama ehtiyatlı ol.
özünü qoru. Bu qədər. Və əlbəttə bütün analar kimi o analar hamısı evlatlarını Allaha əmanət etdi, əlbəttə, yola saldı. Və Allah da evlatlarımızın çoxsunu qorudu. Böyük zəfər yaşatdı bizə. Bax, atalarımız deyilədi. Mən 1-ci Qarabağ Savaşının atalar var ki, tanıyıram. Mənim 1-ci Qarabağ Savaşında onlar bizim cəbhə yoldaşları deyirik. Bir yerdə olmuşduq. O savaşlarda biz... İki oğlu ön cəbhədə savaşırdı və o arxada, Tərtərdə, Bərdədə, Ağdamda sadəcə gedib orada durmuşdu və evlatlarından elə xəbər gözləyirdi ki, qələbə xəbəri. Hələ də cəbhədədirlər. Yəni, atalarımız da elə dik durdular ki, və mənim millətimin anası niyə beli bükük dursun ki, bugün bu boyda zəfər yaşı. Əlbəttə, evlad itkisi çox ağırdı. Ona evladı olmayan anlamaz. Analar, analıq hissi onu anlayar. Bundan böyük acı yoxdur. Və bu qədər də qəhrəmandır mənim millətimin. Baxın, evlad acısından ağır acı yoxdur. Və buna rəğmən, bu millətin qadını vətən sağ olsun deyir. Bax, ona görə biz vətənə ana vətən deyirik. Anamız qədər müqəddəsdir. Torpağımız qədər müqəddəsdir, anamızdır. Ki, belə evladlar dünyaya gətirir, tərbiyə eləyir və evladının acısının qarşısında da dimdik. Mən bu dünyada, bax, mənə elə gəlir ki, mən ən qürurlu, ən şərəfli bir millətin anasıyam. Çünki evladım 30 il, 30 nədir? 100 il itirdiyimiz torpaqların bir qarışını biz geri qaytara bilməmişdik. Bugün o torpaqlar geri qayıdıb. Və biz ürəklə Ali Baş Komandanımız danışanda görürsünüz necə qürurla danışır. Çünki o bu millətlə qürur duyur. O bu millətin anasınla da qürur duyur. Necə ki bu millət də onunla qürur duyur. Və deyirik ki, fəxr eləyirik. Baxın, gənclər bilirsiniz necə nə deyirlər. Cavan uşaqlarla mən bir daha bizim Azərbaycanın gənclərlə qürur duyurum. Bilirsiniz nədir? Bu boyda mənim balaca bir nəvəm var. Deyir ki, mən prezident olacam, mən İlham Əliyev olacam, Qarabağı azad eləyəcəm. Yəni, örnək, gənclərimiz başlar, bilirsiniz, o Paşinyanla müqayisə eləyəndə siz Azərbaycan gənclərinin yazılarına baxırdım. Mən çox diqqətlə izləyirdim. Ölkənin başçısı ilə qurur, onun hər sözü aforizm oldu. Onun hər sözü bu millətin ürəyindən tikan çıxardırdı. Ona görə də 30 ilin acısını alırdı bu millətin ürəyindən. Biz, bilirsiniz, millət olaraq da alnımız ağ, başımız dik bugün, sabahki o zəfər paradını onurla, qürurla izləyəcəyik. Təzlə xanım, 1988-ci ilə qədər Azərbaycanlı qadını sovet qadını kimi baxırdılar. Yəni, bu zəfərdə əslində Azərbaycan qadını bu anlayışı alt-üst elədi. Yəni, o vaxtda indi bütün jurnallarda, qəzetlərdə hansısa bir məqalələr çıxandı. Həmişə baxırdıq ki, sovet qadını obrazında Azərbaycan qadını təqdim olunurdu. Amma bu zəfər və mən istəyərdim bir də Azərbaycan və Türk qadını, bugün yaranan o Türk qadını obrazından. Qəhrəman qadındır. Bizim millətimizin qadını hər zaman, baxın, uzağa getmək lazım deyil. Çox yaxın tariximizdə Azərbaycan qadının və Türk qadının tarixə baxmaq lazımdır və o tarixdə bu qadının yeri haradadır. Mən bir məqalə yazmışdım ki, tarixdə Türk qadının yeri. Mən hər zaman Türk qadını ilə fəxr eləmişəm. Baxın, biz başqa millətlərin qadınları kimi deyil bu millətin qadını. Bu millətin qadını həyat yoldaşının köləsi olmayıb. Bu millətin qadını həyat yoldaşından çiğin-çiğinə dayanıb. Yoldaşı olub. Yol yoldaşı olub, dava yoldaşı olub, savaş yoldaşı olub. Bu millətin qadını ön cəbhədə də savaşıb, arxa cəbhədə də ön cəbhədə savaşan oğlunun, həyat yoldaşının arxasında bir qala kimi durubdur. Ona görə bu millətin qadının tarixi çox şərəflidir. Bunu hər kəs bilir. Baxın, 1236-cı ildə Hindistanda Sultan il tutmuş üç oğlu ola ola qızı Raziyəni taxta çıxardır.
Yəni bir millətin tarix boyu qadına baxış açısı belədir. Ona görə də tariximizə baxın, tarixi qəhrəman qadınlarımız, savaşda öndə olan sultan qadınlarımız, bizim millətin qadınının tarixi çox şərəflidir. Çünki millətin özü şərəfli bir millətdir. Baxın, ola bilər, müharibədə belə şeylər olur. Geri çəkilmək də olar. Bax, cənab prezident bir nüansı dedi. Bu 44 gün ərzində bu savaş başlayandan dedi. Biz bir addım geri çəkilmədik, amma savaşlarda geri çəkilmək olur. Bəzən torpaq itkisi olur. Yenidən o torpağın fəth olunması olur. Amma bu 44 gündə Azərbaycan xalqı elə bir qərarlıydı ki, bu qələbiyə. Artıq, baxın, mən sizə bir cümlə deyim. Mən özüm yaşadığımı dedim. Sabir bəylə bu savaş günü eşidən kimi dedik ki, artıq bunun geri dönüşü olmamalıdır. Ya biz hamımız qırılmalıyıq, ya Qarabağ azad olunmalıdır. Nə qədər bizim burnumuzu bunlar ovacaqlar. Bizim indi onların burnunu ovmamız lazımdır, qırmamız lazımdır ki, bu millət tam zamanıdır bilsin. Və baxın, dünya tarixində Şuşanın dastanı bir ayrı da yazılacaq. Sabir bəy yazır zaten Şuşaya bir dastan. Savaş tarixində Şuşa kimi qeyri-adi bir savaş üsulu ilə fəth edilən, alınan, azad edilən bir şəhər çox azdır. Baxın, o çətin şərtlər altında bir şəhəri və bu millət, o şəhər ki, bu millətin mənəviyyatının paytaxtıdır. Könlümüzün, ürəyimizin paytaxtı bizim, mənəvi paytaxtımız Şuşa bizim üçün çox dəyərlidir. Onun üçün də o Şuşanı azad eləyib. Bu xalqa, baxın, bu xalqa hədiyə eləyən Ali Baş Komandan mübarəkdir. Bu komandanın yeri tarixin ən şərəfli səhifələrindədir. Bunu bu xalqımız bilir zaten. Ona görə də millətimiz bütün, yenə deyirəm, acılarımıza baxmayaraq bu millət o zəfərin sevinci var ha. O qədər böyükdür ki, ancaq onu görür və onu yaşayır. Heç nəyə təəssüf eləmirik. Əslində, belə bir sual verəcəkdim ki, niyə Türkiyə-Azərbaycan müttəfiqliyini bu qədər narahatçılıq yaratdı da bu qərb aləmində? Yəni, burada Fransanı demək olar, Belçikanı demək olar, Niderlandı demək olar. Amma bütün bu, sizinlə indi danışdım, bütün bu 44 gün ərzində baş verənlər hamısı bir lent kimi. Çox qısa zamanda olub, amma hamısı elə bil ki, bir tarix oldu və bir lent kimi gözümün qabağından keçdi. Yəni, niyə də qısqanılmasın, niyə də narahatçılıq olmasın? Amma nahaq, bilirsiniz niyə? Onlar bir millət iki devlət deyirik. Biz tarixdən üzübəri, baxın, Nuri Paşanın Azərbaycana gəlişi var 1918. O tarix, tarix təkrar olunur. Onda da Azərbaycanın ağır günündə gəlmişdilər. Bugün də Azərbaycanın ən böyük siyasi dəstəyi Türkiyə verdi başından sonuna qədər. Amma Türkiyə bunu hər zaman edib. Ona görə, bax, fəaliyyətimin Azərbaycan Türk Qadınlar Birliyi olaraq Azərbaycanla Türkiyə arasındakı münasibətlərə bir millət olaraq dəstək vermişik. Bundan gözəl nə var ki, bugün o küçələrdə Türk komandalarından əskərləri ilə Azərbaycan əskərlərinin bərabər yürüşü bu millətin qardaşlığının, dost deyilik biz, qardaşıq, qardaşlığının ən böyük simgəsidir. Qarabağ sadəcə Azərbaycan deyil, həm də Türkiyənin zəfəridir. Necə ki, 44 gün ərzində hissə-hissə, sıralı-sıralı torpaqlarımız işğaldan azad olunduqca, oradan olan vətəndaşlarımız necə sevinirdilərsə və oradan bura torpaq həsrətində gəlib yaşayıb dünyasını dəyişən insanların ruhu necə şad olurdusa, sabah 10 dekabr, və bizim Azərbaycanın vətən müharibəsinin zəfər paradı keçiriləcək, qazandığımız zəfərin paradı və mən əminəm ki, böyüdən kiçiyə hər kəs bunu izləyəcək. Qeyd edim ki, bu zəfər paradı ilə bağlı Türkiyə Cümhuriyyətinin prezidenti Rəcəb Tayyip Ərdoğan ölkəmizdədir və təbii ki, Azərbaycan Respublikasının prezidenti Ali Baş Komandan cənab İlham Əliyev bərabər iştirak edəcəklər və mən əminəm ki, sabah 10 dekabr izlənilən bütün görüntülərdə bizim
şəhidlərimizin ruhu şad olacaq. Və deyirlər axı, biz uşaqlıqdan eşidirdik, deyirlər ki, bir yerdən izləyirlər, bir yerdən görürlər Allah dərgahında. Və düşünürəm ki, sabahki zəfəri biz şəhidlərimizə, analarımıza, Azərbaycan qadınına, Azərbaycan həyat yoldaşına, Azərbaycan atasına borcluyuq. Və bu münasibətlə hər birimizi təbrik edirəm. Sabah zəfərimizi böyükdən kiçiyə hamımız izləyərik. Sağ olun Tənzilə xanım, təşəkkür edirəm. Mən təşəkkür edirəm.